Yəni abid mömin bilməlidir ki, yəni şeytan insanı hər tərəfdən mane olmaq istəyir ki, nə etsin? Səcdə eləməsin qardaşlar. Çünki öz eləmir bax səcdə. Şeytan iblis eləmədi səcdə. Elədi eləmədi Adəmə. Eləmədi. Və iblis Adəmə səcdə eləməməyinlə Adəm övladı öz ixtiyarına səcdə eləyir. Ən istəmədiyi şeydir. Adəm övladı öz istəyinə səcdə edir Allaha. Ona görə bütün qüvvətinlə, bütün ordusunla gəlir sənin üstünə, sən öz ixtiyarına əyilməyəsən. Öz ixtiyarına əyil, xüsusən də gecə namazında. Yəni, hamı yatıb, öz ixtiyarına gecə saat 3-dür, qalxınmasan, dəstəmaz alırsan, gəlmirsən, namaz qılırsan. Şeytan ən ağır olan bir şeydir. Öz ixtiyarına hamısı olur. Yəni, səni yerindən qaldıran Allah da barəkə və tarif. Allah da sənə xeyir istəyir. Sən fikir ver, qardaşlar. İnsan qalxıb gəlir, gecə saat 3-də başını qoy səcdəyə. Allah Taala'nın ön, yəni Allah Taala qarşısına. Yəni səcdə yəni Peyğəmbər sallallahu əleyhi və səlləm bildirib ki, qulun Allah'a ən yaxın olan vaxtıdır. Və başını qoyub səcdəyə. Və başını səcdəyə qoyanda insan bir anlıq fikirləşməlidir. Bir anlıq. Əgər o fərəhi, o ləzzəti almaq istəyirsənsə, bir anlıq fikirləşməlisən ki, bax bu saat 3-də, 4 və ya misal üçün xüsusən də gecənin 3-də bir hissəsi. Nə qədər Allah Taala'nın bəndələri var ki, qulları var ki, asi olurlar Allaha bu saat. İçki ilə, zina ilə, restoranlarda və s. Həqiqətən elədir. Həmin vaxt əylən insanlar var. Və sən haradasan? Səcdədəsən. Yəni, insan bunu dərk eləsə ki, yəni bunu Allah Taala nə qədər insanların içərisindən mənə lütf eləyib. Məni oyadı, məni öz önündə səcdə elətdirib. Bu dəhşətli şeydir. İnsan bunu dərk eləsə, öz ixtiyarında bu şeytan ən ağır olan şeydir. Ən ağır olan şey. Kimsə haramla qidalanır, haramla ləzzət alır və sən səcdənin ləzzətindən doymursan. Və sən səcdənin ləzzətindən doymursan. Onu alimə deyir ki, kim ki bir dəfə səcdənin ləzzətini datsa, artıq bu dünyada olan ləzzətlər ona hamısı boş olacaq, əvəzini verməyəcək qardaşlar. Ona görə yəni insan aqil olmalıdır. Yəni Allah Taalanın alimləri Səlif Rəbbəsə İbn Qeym Rahimullah buyurur ki, bu dünyada nə itirirsənsə hamısının əvəzi var qardaşlar. Nə itirirsənsə zövcə etdirirsən, əvəzi var, uşaq etdirirsən, uşaq yenə yəni, həyatı etdirmək olur. Hər bir şey etdirirsən, əvəzi var onun, hamısının. Lakin Allah etdirirsən, əvəzi yoxdur, qardaşlar. Allah etdirirsən, yəni Allah Taala səndən uzaq olsa, yəni Allahın köməyi, yardımı, Allahı tanımasan, Allah etdirirsən, ən bədbaxt insansan həyatda. İxlasla.com saytı tərəfindən təqdim olundu.